Hörmətli izləyicilər, kanala abunə olmağı, videonu bəyənməyi və şərhlər bölməsində öz fikirlərinizi qeyd etməyi unutmayın. Bugünkü mitingin əsas mesajı Nikol Paşinyanın son 2 il 5 aydakı fəaliyyətinin qiymətləndirilməsi və istefası tələbidir. Çirkin fəaliyyəti ilə ölkəni belə bir vəziyyətə gətirən şəxs təbii olaraq istefa verməlidir. O özü artıq bu qərarı qəbul etməli, siyasi qüvvələrin istefası tələb etməsini gözləməməli idi. Bu sözləri Siyasi İqtisadiyyat Fondunun rəhbəri Yervant Bozoyan deyib. Bozoyan bildirib ki, üç tərəfli razılaşma mahiyyət etibarilə 10 noyabrda deyil, Nikol Paşinyan ATƏT-in Minsk qrupu çərçivəsindəki danışıqlar prosesini pozduqda, qurumun 30 illik işinə istehza edərək Türkiyənin prosesdə aktivləşməsinə səbəb oldu. Paşinyan təxribat törətdi və Türkiyəyə müdaxilə üçün səbəb verdi. Bu da qüvvələr nisbətində dəyişiklik oldu deyə fond rəhbəri vurğulayıb. Bozoyan Rusiya sülh məramlılarının Qarabağa gəlməsinin vəziyyətdən yeganə çıxış yolu olduğunu qeyd edib. Bunu Ermənistanda yaxşı başa düşürlər. Ona görə də bugünkü miting Rusiya sülh məramlılarına, Putinə qarşı deyil, Paşinyana qarşıdır. Ermənistanda hakimiyyət dəyişikliyi baş verərsə, Qarabağdakı vəziyyətə bəzi təsirlər edilə bilər, ancaq əhəmiyyətli dəyişikliklərin olacağını gözləməyin. Mövcud vəziyyət müharibənin nəticəsidir və Rusiyanın müdaxiləsi olmadan nəticə daha pis ola bilərdi.